Bugünləri menümüzdə dana quyruğundan haşlama var. Yoldaşım özü hazırlayır. Neçə vaxt idi ürəyi istəyirdi. Mən də dedim al gətir, amma özün hazırlayacaqsan. Gördüyünüz kimi hamısını ərzaqları belə halqa-halqa doğrayıbdı. Belə səliqəli doğramağına baxmayın. Mətbəxdə arxa kadr köçürdü. Təbii ki, onu kim yığışdırdı? Mən yığışdırdım. Gördüyünüz kimi belə tökmə qazana yağ əlavə edib, soğanı, pomidoru düzür, biberi. Tökmə qazanı qaynanamdan almışam. Bu qazanı almışdım ki, bunda qəşəng aş dəmləməyə, amma bir türlü qismət olmadı. Elə haşlama bişirdik, ondan da qazan qaldı bir qıraqda, amma o deyim ki, bu qazanda pişən yeməklər çox qəşəng dadlı alınır. Belə sıra ilə hamısını düzür, əti də düzür. Turşu mən xoşlayıram yeməklərdə, turşu da əlavə edir. Kişiləri mətbəxə ildə bir dəfə buraxmaq olar, amma ki, özləri yığışdırmaq şərti ilə. Nəysə, belə hamısını sıra ilə düzdü. Tomatlı su düzəldir, tomatlı su yeməyə əlavə edib 4 saat yeməyimizi bişməyə qoyuruq. Yemək bişəndən sonra isə biraz isteyə bağlı kartof da üzərinə düzür, amma bişənə yaxın. Yeməyimizə baxaq. Bəh, evi elə gözəl ətri bürümüşdü ki, çox-çox bəyəndim, xoşuma gəldi. Deyin görüm, dana quyruğuna haşlama yemisiniz, yoxsa yox? Baxın, artıq burada da kartofları düzübdü. Yeməyimiz artıq hazırdır. Yeməyi bişirmək yoldaşımdan, qablara servis etmək məndən, üzərinə də təbii ki, olmazsa olmazı göyərti gəzdirirəm. Bizə nuş olsun, sizlərsə bəyənməyi unutmayın.